What's our next move? I might have something for the election. The president of the United States may have gone AWOL from the military. CBS kanalının aparıcısı Dan Rader ve onun uzun iller prodüseri yüksek mükafata layık görülmüş Mary Mapes ikinci dönem prezidentliğe hazırlaşan George W. Bush'un ailesi ve siyasi əlaqelerinden istifadə ederek Vietnam müharibəsindən yaymaq üçün Milli Qvardiyada qulluq etdiyini göstermeye çalışıb. He never even showed up. Those parts of his file they didn't like. They tossed in a wastebasket. Do you have these documents? İstifadə olunan sənədlərdə eləcə də onun pilot vəzifəsini yerinə yetirmədiyi göstərilib. Mapes və onun komandası sənədlərin həqiqiliyini bir neçə mənbə vasitəsilə təsdiq edir və əllərində tam məlumat olduğunu düşünərək reportajı sentyabrın 8-i prezident seçkilərinə 2 ay qalmış Dan Rader səsləndirir. Lakin təbriklər uzun sürmür. Mühafizəkar blogerlər sənədlərin saxta olduğunu, 70-ci illərdə olduğu kimi çap deyil, kompüter rekreasiyaları olduğunu deyir. Komandası Mapes-dən sənədlərin mənbələrinin haradan olduğunu soruşanda o cavab verə bilmir. Why didn't you ask me? God knows everybody else did when it hit the fan. Why didn't you? Ask you what? Why didn't you ask me if the documents were real? Because I knew I didn't need to. CBS aparıcısı Dan Rader istifa verməyə məcbur olur. Mary Mapes ilə bağlı isə araşdırmalara başlanır. Film reportaja görə məsuliyyət daşıyan CBS kanalının prodüseri Mary Mapes'in Həqiqət və Borc adlı memuarları əsasında çəkilib. Filmdə siyasi maraqlara görə özünü qorumağa çalışan şəbəkənin prodüseri avtobusun altına atılmağa belə hazır olduğunu görmək olar. Filmin maraqlı ssenarisi var. Tanınmış aktyor Robert Redford, Dan Rader, aktrisa Kate Blanchett isə prodüser Mary Mapes rollarını ifa edirlər. Rejissor James Vanderbilt filmdə tamaşaçıya hadisələri addım-addım, balanslandırılmış şəkildə çatdırmağa çalışıb. Bizim hekayə prezidentin borcunu yerinə yetirib yetirməməsi haqdadır. Heç kim bu haqda danışmaq istəmir. Onlar yalnız saxtakarlıq, şifrlər haqda danışmaq və Allahdan bu mübarizədə həqiqətin gizlədilməsini istəyirlər, deyə Mary Mapes bildirir. Washington'dan Nermin Cavalqızı, Amerikanın səsi. Talk about fonts and forgeries, and they hope to God the truth gets lost in the scrum.